أفبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Sual verilir ki bu virus qədərdəndir yoxsa ehtiyat baxımından yəni özümüzü qorumalıyıqmı? Əlbəttə hər bir şey qədərdəndir. Yəni o vaxtı Omar radiyallahu anh dövründə taun, yəni vəba çıxdığı zaman, hansı ki yoluxucu xəstəlik və onlar ixtilaf etdilər. Və Omar radiyallahu anhu geri qayıdır və digər sahabələr isə ona deyirlər ki, Allahın qədərindən mi qaçırsan? Və onda Umar radiyallahu anh deyir ki, Nəfirru min qədərilləhi ilə qədərilləh, Allahın qədərindən Allahın qədərinə qaçırıq. Qədərdən qədərə qaçırıq. Deməli, bu onu da bildirir ki, insan ehtiyat etməlidir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm hədisində də açıq aydın gəlmişdir ki, yəni bir yerdə, bölgədə taun xəstəliyinin çıxdığını eşitdiyiniz zaman ora getməyin, kim oradadırsa oradan yəni çıxmasın. Yəni bunu, bu barədə artıq günümüzdə yəni suallar da çoxalır və alimlərin müəyyən nəsihətləri vardır buna dair və onlardan biri də Şeyx Abdurrazaq Hafizahullah yəni buyurur ki, yəni bu günlərdə yəni kimisi bu məclislərdə, məclislərində, söhbətlərində bundan danışır, kimisi zarafat yana danışır, kimisi ciddi olaraq danışır və kimisi nəsihətçi olaraq yəni danışır. Amma müsəlmanın isə üzərinə düşən isə hər bir halda, hər bir vaxt, hər bir müsibət nazil olduğu zaman Allaha sığınmasıdır. Və onun bütün bu məsələlərdə, yəni onun yola düşməsi, əməl etməsi şəri əsaslara əsaslanaraq olmalıdır. Və ona görə müəyyən nəsihətlər təqdim edir. Və onlardan birincisi odur ki, hər bir müsəlman bütün hallarında Allaha sığınmalıdır. Hər bir halında Allaha təvəkkül etməli və etiqad etməlidir ki, işlər Allahın əlindədir. Çünki Allah Teala buyurur ki, Mə əsabə min musibətin illə bi iznilləh və mən yu'min billəhi yəhdi qalbə. Yəni, insana üz verən hər bir müsibət Allahın izni ilədir. Və kim Allaha iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Yəni, işlər Allah Teala'nın əlindədir. Allah Teala'nın istədiyi olur, istəmədiyi olmur. Yəni, qoruyan yalnız Allah Teala'dır. Çünki Allah Teala buyurur, Qul mən dəlləzi ya'simukum minallahi in aradə bikum su'an av aradə bikum rəhmə. Yəni, de ki, əgər Allah Teala sizə bir pislik toxundurmaq istəsə, kim onun qarşısını ala bilər? Yəni, Allahdan sizi kim qoruya bilər? Və yaxud da Allah Teala sizə rəhmət yetişdirmək istədiyi zaman kim onun qarşısını ala bilər? Və həmçinin hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, وَعْلَمْ أَنَّ الْأُمَّةَ لَوْ اِجْتَمَعَتْ عَلَىٰ أَنْ يَنْفَعُكَ بِشَيْءٍ لَمْ يَنْفَعُكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللَّهُ لَكَ Bil ki, bütün ümmət toplaşaraq sənə bir fayda vermək istəsələr, Allahın yazdığından artıq bir fayda verə bilməzlər. وَلَوْ اِجْتَمَعُوا عَلَىٰ أَنْ يَضُرُّكَ بِشَيْءٍ لَمْ يَضُرُّكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللَّهُ عَلَيْكَ Və bil ki, bütün ümmət toplaşaraq sənə bir zərər toxundurmaq istəsələr, Allah Teala'nın yazdığından artıq bir zərər toxundura, yəni bilməzlər. Və ona görə də insan bütün işlərində işini Allaha həvalə etməli, Allaha təvəkkül edərək Allaha ümid bəsləməli və Allah Teala'dan afiyyət, şəfa və salamatçılıq ümid etməli və bu baş verən hadisələrdə, müsibətlərdə onun Allaha olan sığınmasını, təvəkkülünü daha da artırmalıdır. Çünki Allah Teala buyurur, وَمَنْ يَعْتَصِمْ بِاللَّهِ فَقَدْ هُدِيَ اِلَى صِرَاطِ مُسْتَقِيمِ Kim Allaha sığınarsa doğru yola
yönələr, doğru yola hidayət olar. Və ikinci tövsiyə budur ki, hər bir müsəlmana vacibdir ki, Allahı qoruması. Allah Teala'nın qorunması deyildiyi zaman Allah Teala'nın kiminsə tərəfindən qorunmağa ehtiyacı yoxdur. Yəni, Allahı qorumaq deyildiyi zaman Allah Teala'nın əmirlərini yerinə yetirərək, qadağalarından çəkinərək və hədlərini aşmayaraq qorunma nəzərdə tutulur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm İbn Abbas radiyallahu anhumeyə olan tövsiyəsində demişdir ki, İhfadilləhə yəhfadqə ihfadilləhə təcidhu tücəhək. Allahı qoru, Allah səni qorusun. Allahı qoru, Allahı qarşında taparsan. Deməli, Allahı qoru, Allah səni qorusun. Yəni, əgər insan Allahı qoruyarsa, yəni Allah Teala'nın əmirlərini yerinə yetirərsə, qadağalarından çəkinərsə və həmçin hədlərini aşmazsa, Allah Teala onu, sağlamlığını, evladını, ailəsini və malını qoruyar. Və həmçin ikinci tərəf isə onun dinini, ən mühüm olan onun dinini qoruyar. Və həmçinin bir müsibət üz verdiyi də zaman onun üçün sözsüz bir dərəcə olur. Yəni bununla yanaşı, insan Allahı qorunmaqla yanaşı, yenə müsəlman üçün üz verən müsibət də onun üçün bir dərəcədir. Allah qatında dərəcəsinin qalxmasına səbəbdir. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, Əcəbən li əmril mümin. Mən mümin insanın işinə təəccüblənirəm. İnnə amrahu kulləhu ləhu xeyr. Onun hər bir işi onun xeyrinədir. İn əsabət hussarrau şəkərə fəkənə xeyran ləh. Ona sevinç, nimət üz verdiyi zaman şükr edin, onun xeyrinədir. Və in əsabət hussarrau sabara fəkənə xeyran ləh. Müsibət üz verdiyi zaman isə səbr edir, yenə onun xeyrinədir. Fələysə zəlikə illə lil mümin. Bu mümindən başqası üçün ola bilməz. Yəni, hər bir halda o xeyri əldə etmək, xeyir içərisində olmaq mümin insandan başqası üçün ola bilməz. Niyə ola bilməz? Ona görə ki, digərində iman gətirməyən insanlarda onlara üz verəcək bu halları qarşılamaq üçün əsaslar yoxdur. Ona görə onlar rahat ola bilmirlər. Amma mümin insan isə nemət gəldiyi zaman bilir ki, bu Allah Teala tərəfindəndir, onu Allaha mənsub edir və bilir ki, onu verən Allah Teala-dır və çalışır ki, onun şükrünü versin. Və onu Allahın razı qaldığı yerə sərf eləsin. Və müsibət gəldiyi zamanda mümin insan bilir ki, hər bir insan Allahın mülküdür və Allah-u Teala öz mülkündə istədiyini edir və ona görə Allah-u Teala'nın bölgüsünə, təqdirinə razı qalır və bunun üçün də Allah-u Teala onun qəlbinə sərinlik, rahatlıq yerləşdirir. Deməli, hər bir halda o xeyri əldə etmək, xeyir içərisində olmaq müminə, iman sahibinə aiddir. Üçüncü tövsiyə isə, yəni, İslam şəriəti səbəblərdən tutmağa yönətmişdir və həmçinin müalicə olunmağa çağırmışdır. Yəni, insanın müalicə olunması və səbəblərdən tutması onun Allaha olan təvəkkülünə zidd deyildir. Çünki təvəkkül nədən ibarətdir? Səbəblərdən tutmaqla yanaşı onun alınmasını Allaha həvalə etməkdir. Dərmandır, səbəbləri tutur, qabul edir və bilir ki, şəfa verən, yəni Allah Taalədir. Problem nə vaxt olur? Problem o vaxt olur ki, yalnız səbəbi tutur və səbəbə güvənərsə problemdir. Amma səbəbdən tutub işin alınmasını Allaha həvalə etməsi, yəni heç bir yəni problemi yoxdur. Deməli, həm xəstəliklər başlamazdan əvvəl müalicə olunmağı, səbəblərdən tutmağı gəlmişdir dəlillər və həmçinin xəstəlik üz verdikdən sonra da müalicə olunmağa da şəriət yönətmişdir. Yəni, bu barədə yəni, bir çox yəni, hədislər vardır. Hətta bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən istabahə bisəb'i təmaratin əcvatin ləm yadurrahu zəlikəl yevm summun və lə sihrun. Yəni, kim hər səhər 7 xurma, acva xurması var, xurmanın növlərindən biridir. Acva xurmasından 7 xurma yeyərsə, yəni o günü insana nə zəhər, nə sehir zərər verər. Yəni bu açıq aydın hədislərdə keçir. Və həmçinin digər hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki,
Kim her seher ve akşam Bismillahillazi la yadurru ma ismihi şey'un fil ardı ve la fis semai ve huves semiul alim derse, bu duanı 3 defa derse ona hiçbir şey zarar dokundurmaz. Ve hemçinin diğer bir hadiste gelir. Men qara bil ayeteyni min ahiri suratil el-Bakara fi leyletin kefete. Kim bir her gece Begara suresinin son iki ayetini okuyarsa ona kifayet eder. Yani her bir pisliğe karşı, her bir hastalığa karşı, her bir şerre karşı ona kifayet eder. Ve hemçinin seher ve akşam İhlas, Felak ve Nas surelerini üç defa okumak her bir şeye karşı kifayettir. Nece hadiste gelir? Tekfike min kulli şey. Yani İhlas, Felak ve Nas surelerini seher ve akşam üç defa okumak her şeye karşı kifayettir. Hemçinin diğer bir seher ve akşam zikirlerinde bir dua geçir. Allahümme inni es'elükel afiyete fid dünya vel ahiret. Allah'ım ben senden dünyada ve ahirette afiyet. Yani afiyet isteyirim. Afiyet öyle bir sözdür ki, çok ehatili bir sözdür. Yani her tarafı salamatçılık isteyirim. Allahümme inni es'elükel affe vel afiyete fi dini ve dünyaya ve ehli ve mali. Yani Allah'ım ben senden bağışlanma isteyirim. Ve dinimde, dünyamda, ailem ve malımda afiyet. Yani salamatçılık isteyirim. Allahümme estur avrati. Allah'ım benim yani eyibimi ört. Eyiplerimi ört. Ve amin ruvati ve korkularımı emin et. Allahümme ihfazni min beyni yedeyye. Allah'ım beni karşıdan, önden koru. Ve min halfi arkadan koru. Ve an yemini ve sağdan koru. Ve an şimali soldan koru. Ve min fevki ve yukarıdan da beni koru. Ve a'udu bi azametike en uhtale min tahti. Ve senin əzəmətinə sığınıram alttan mənə üz verəcək müsibətdən, yəni sui-qəstlərdən, digər bəlalardan. Deməli, bu dua görün necə əzəmətli bir duadır. Tam şəkildə qorunma keçir bu duada. İnsan üçün hər tərəflərdən sağ, sol, yuxarı, aşağı hər tərəfdən qorunma keçir. Yəni insan Allah-u Teala'dan qorunmasını istəyir. Ve dördüncü nəsihətlərdən odur ki, hər bir müsəlman üzərinə düşən vacib olan odur ki, yalan şayələrə uymamalı və onun ardınca düşməməli. Yəni, bəzən belə bir hadisələr baş verdiyi zaman və elə insanlar vardır ki, doğru olmayan xəbərləri yəni insanlar arasında yayaraq qorxu yaradırlar. İnsanlar həyəcan keçirir, narahat olur, heç bir səbəb olmadan. Və kim belə bir səsləri yayırsa və insanların nə qədər qorxmasına səbəb olursa, o insan o günahı daşıyır. Deməli, məsələ, yəni sadəcə insanın düşündüyü kimi deyil, yəni özündən götürməməlidir bu məsələləri. Və ola bilər ona təsir etməz, amma insanlar fərqlidir. Elə insanlar eşidər və bəlkə də yəni xəstəlik ona yetişməzdən əvvəl xəstəlik tapmasına səbəb olar. Həmçinin Quranda da yəni belə bir xəbərlərin yayılmasından yəni çəkindirilir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, yəni hər eşidəni danışmaq insana yalan olaraq və yaxud da günah olaraq kifayət edər. İnsan hər eşitdiyini yaymamalı, danışmamalı və hər hansı bir şey yaymaq istəyirsə onu məsləhətləşməlidir bilənlərdən. Və ona görə insan belə şayələrin ardınca getməməli. Və insan öz imanına tabe olmalı, yəqininə və həmçinin bu işdə Rəbbinə təvəkkül etməlidir. Və beşinci tövsiyə isə Müslümanlara yani üz veren yani Müslümana üz veren musibet, onun sıhhatine, onun ailesine, evladına, malına, ticaretine eğer onu sabırla karşılayarsa ve ihtisab ederse yani bu işte Allah'tan savab gözlüyorsa bu onun Allah katında derecesinin kalkmasına sebep olar.
Necə ki Allah Teala Bəqara surəsində buyurur: "Və lənəbluvənnəkum bişeyin minəl xovfi vəl cu'i və naqsin minəl əmvali vəl anfusi vəs səmarat və bəşiris sabirin." Sizi mütləq biraz qorxu, aclıq, biraz aclıqla, malların, canların və meyvələrin azalması ilə imtahana çəkəcəyik. Sən səbr edənləri müjdələ. Kimdir onlar? Əlləzinə izə əsabətuhum musibətun qalu innə lillahi və innə iləyhi raciun. Onlar o kəslərdir ki, başlarına müsibət gəldiyi zaman deyərlər ki, biz Allahınıq, yəni biz Allahın mülküyük, Allaha da dönəcəyik. Ulaika aleyhim salavatun min rabbihim və rahmə və ulaika humul muhtədun. Onlara Allahın salavatı vardır. Yəni Allahın salavatı, yəni Allahın rəhməti, Allahın tərifi deməkdir. Səhih olan odur ki, Allahın tərifi. Allah Teala o səbr edən qulunu, bu sözləri deyən qulunu mələklər arasında tərifləyir və onlara Allahın rəhməti vardır, onlardır doğru yol üzərində olanlar. Yəni Allah Teala qulunu imtahana çəkir ki, onun şikayətini, onun duasını, onun yalvarışını eşitmək üçün, onun səbrini görmək üçün və onun Allahın bölgüsünə razı qalmasını yoxlamaq üçün. Yəni Allah Teala bu müsibətlərlə insanları yoxluyur. Yəni Allah Teala müsibəti göndərmir ki, qulunu məhv eləsin. Qulunu həlak etmək üçün, məhv etmək üçün göndərmir. Qulun qulluğunu, qulun səbrini yoxlamaq üçün göndərir. Və həmçinin Allah Teala görür ki, burada kimdir? Kim qəlbində nə gizlədib? Kimin xain baxışları vardır və hər bir kəsi də öz məqsədinə, niyyətinə görə mükafatlandırır. Və buna görə də kiməsə hər hansı bir müsibət, xəstəlik üz verdiyi zaman və yaxud hər hansı bir bəla onun malına, o bu işdə savab gözləməlidir. Və bunu səbirlə qarşılamalıdır ki, səbr edənlərin savabını əldə edənlərdən olsun. Və burada bir mühüm məsələ var. Bir çox insanlar səbr edir, amma ihtisabı unudur. Hansı ki, ihtisab çətin bir şey deyil. Sadəcə insanın qəlbindən keçirməsi ki, buna görə savab var bu işə görə və Allahdan savab umması, savab gözləməsi ehtisab adlanır. Və bunu keçirdiyi zaman onun savabı iki qat olur. Səbr etdiyinə görə bir savab və savab gözlədiyinə görə isə artıq onun savabı iki qat olur. Amma çox vaxtı insanlar bunu unudur. Səbr etməyə müvəffəq olurlar, səbr edirlər, amma ihtisabı unudurlar. Yəni Allahdan bu işə görə savab gözləməyi unudurlar. Və 6-cı, sonuncu tövsiyə isə budur ki, yəni insana üz verən müsibətlər içərisində ən ağırı, ən dəhşətlisi onun dininə üz verən müsibətdir. Və insana nə qədər böyük müsibət üz versə belə, əgər onun dininə üz verməyibsə insan, yenə şükür etməlidir. Yəni, dünya və axirət müsibətləri içərisində ən böyük müsibət insanın dininə üz verəndir. Çünki bu, yəni xusranın, ziyanın pik nöqtəsidir. Əsl məhrumiyyət elə budur. Və ona görə insan müsibət zamanı onun sağlamlığına, səhhətinə və malına müsibət üz veribsə, dini salamat qaldığı zaman Allaha həmd etməlidir. Beyhaqi Rahimeullah Şuabul İman kitabında Şureyh Əl-Qadidən rəvayət edərək deyir ki, İnni lə usavil musibə fə əhmədullaha aleyhə arba marrat. Mənə bir müsibət üz verir və o müsibətdə mən 4 dəfə Allaha həmd edirəm. Birincisi, bundan daha böyüyü olmadığına görə. Yəni, bundan da daha böyük müsibət üz verərdi. Bundan da daha böyüyü üz vermədiyinə görə birinci Allah həmd edirəm. İkinci Allah Teala mənə səbir etməyi bəxş etdiyinə görə Allah həmd edirəm. Üçüncü, İnnə lillahi və innə iləyhi raciun sözünü deyərək Allahdan savab ummağı müvəffəq etdiyinə görə şükür edirəm, həmd edirəm və dördüncü isə bu müsibət mənim dinimdə olmadığına görə, yəni dinimə üz vermədiyinə görə Allaha həmd edirəm. Deməli, hər hansı bir müsibət üz verdiyi zaman 4 dəfə bu müsibətdə Allaha həmd edirəm. Birincisi, bundan daha böyüyü olmadığına görə və həmçinin səbrə müvəffəq olduğuma görə
və üçüncü isə savab ummağa müvəffəq olduğuma görə, dördüncü isə mənim dinimə üz vermədiyinə görə Allaha həmd edirəm. Və həmçinin digər dualar da vardır. O dualarda insan deyə bilər. Hansı ki, bir duada Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim deyərsə ki, Allahumma inni a'udhu bika minəl barası vəl cununi vəl cüzami və min seyyil əsqam. Yəni, bunu da alimlər gətirir ki, bütün xəstəlikləri əhatə edir. Allah mən sənə baras xəstəliyindən, bu insanın dərisinə üz verən xəstəlikdir, dərinin ağarmasıdır. Vəl cunun, dəlilikdən və həmçinin cüzam xəstəliyindən və bir də bütün pis xəstəliklərdən sənə sığınıram deyərək bu duanı edə bilər, çoxalda bilər. Yəni, Allah Teala hər birimizi qorusun və hər birimizə, yəni dinimizdə, dünyamıza və ailəmizə, malımıza da afiyət bəxş eyləsin.